Tam 6 ay sonra artık kamera karşısına keçebildik. Düzdür, bu hərəfədə Discord'da podcastlar elədik, ama ama sonunda... sen de Discord'da podcast'ı sen sahibləsən çox podcast'ı. Yoxsa Discord ümumiyyətlə yani mövzudur. Yani mən çox maraqlıdır. Yəni kifayət qədər insanla onda tam da podcast. Bizim saatlarla elədiyimiz podcastlar olub Discord'da. Yani mən maraqlı da keçirdi. Ümumiyyətlə Twitch, Discord, o tamamen Twitch podcast yani hiss eləmirəm də ki, mən podcast'a baxıram ya da podcast'ı dinləyirəm. Məsələn Spotify üzərində biləm ki, podcast'ı dinləyirəm. A, Twitch'i şeydən podcast'dan saymamağın biraz şey öyrəşməlisən də artıq yeni dünya. Podcast daha önce yazılmış olur. Sən artıq hazır izləyirsən, amma səndəki biraz interaction idi də hamı. Həm Twitch məncə amma çox da maraqlıdır. Həm görüntü olur, həm də danışırsan, chat söhbət. Discord da maraqlıdır. Chat açıq idi. Twitch amma Azərbaycanda tutmur. Hamı Twitch deyir. Bizdə Twitch. Hə, yox, bizdə olmasa da yenə də var da. Dünyada çox yayılıb. Daha çox oyun şeylə yayılıb, amma yenə də maraqlı söhbətlər olur. Twitch'də də, Azərbaycanda da oyun ümumiyyətlə teması məncə heç yoxdur. Azərbaycanda belə baxanda ümumiyyətlə dijital dünyaya bağlı çox şey əski idi. Amma yəni yenə də var da, yəni çox az da olsa var. Amma game belə gamerlər görmüşəm şeydə, məsələn TikTok'u açsan orada. Bir dənə şəkilli qaqaş var. Həmişə oynayır. Amma belə professional səviyyədə deyillər də çoxsu. Bəlkə də var mənim həvəskar turnirlər olur. Həvəskar turnirlər, amma professional səviyyədə mənim bildiyim çox yoxdur. Ay şeydə Nizami üçün təsir var ya orada. Ha, onun üstündə. Orada məsələn turnirlər olur, turnirlər olur. Məsələn o boyda yeri məncə. Bəy açıq mən çox araşdırmamışam oyunla bağlı ölkədə belə kimlər qlobal turnirlərdə iştirak eləyib falan. Bunlarla bağlı çox. Əslində şəhər içində internet klublar çox idi. Sadəcə balaca-balaca idi. Onlar bağlandı bir növ. İndi bir dənə əsas Nizamidəkidir mən bilən. Hamı ora gedir. Mərkəzi bir var, amma də reklam eləmir. Okay. Podkastımızın mövzularına qayıdaq. İlk mövzumuz yerli hip-hop bazarının əksilikləri. Yerli hip-hop. Biraz böyük bir başlıqdır. Yəni haqqında çox şey danışa bilərik, amma yavaş-yavaş başlayaq. Ucundan... Yerli hip-hop ümumiyyətlə, yəni Azərbaycanda... Aha, Azərbaycanda hip-hop bazarında nələr əksikdir, nələr yoxdur, nələr olmalıdır? Məncə ümumiyyətlə Azərbaycan, mən yəni ağlıma nə gəlirsə, məsələn, Azərbaycanda hip-hop üzrə, mən kliplər heç yəni tutmur da. Bir dənə klip yoxdur ki, belə barmağımla tutum ki, ha budur. Məsələn, amma o vaxtki kliplər, nə bilim 2000-ci illərin klipləri. Onlar niyəsə mənə xoşuma gəlir, amma bilmirəm niyə də. Demərəm ki, çox zordur. Hüseyn Dəryaya falan o. Ay sağ ol, Hüseyn Dəryaya, nə bilim, Samir. Yəni əslində baxanda onlarda da elə bir şey yoxdur. Günümüzdə də məsələn dünyada çəkilən kliplərə baxanda, Azərbaycanda çəkilən kliplərə baxanda çox böyük fərq var. O vaxtı da elə idi. Yəni 2000-lərdə yəni Kanye-nin kliplərinə baxıb sonra Hüseyn Dəryanın kliplərinə baxanda o dövrdə məncə rap show biznesindən biraz daha çox iç-içə idi. Məncə pul daha çox. Aha. O dövrə görə daha çox var idi. İndi amma biraz o dövrə daha çox idi. O dövrdə onsuz da şeylər, konsertlər var idi. Bütün qəzetlərdə, xəbərlərdə, Hüseyn Dəryabulu idi. O şeylərdə o vaxtı mən doğulmamışdım. Amma çox əlaqəsizdir. Məsələn, bu dövrdə yəni azdı pul. Sonradan rap elə bir çıxdı show biznesindən, bir underground hal aldı. Show biznes qaldı ancaq. İndi amma underground-dan da çıxır artıq. Yavaş-yavaş nisbətən. O vaxtdan bu vaxta dəyişməyən şeylərdən biri də yəni hip-hop artistlər, normalda popçuların treklərini yazırlar, sözlərini yazırlar. Söz yazmaqla məşğul. Konsertlər hal-hazırda günümüzdə çox azdır, yəni həddindən artıq azdır. Arzı yoxdur. Qazanc yerləri nədir yəni? Artistlər hardan qazanır? Ümumiyyətlə qazanc yerləri artistlərdən, məsələn, xalq artistlərini götürsə, belə toylarda da danışmışam da, ümumiyyətlə konsert aparırdılar Heydər Əliyev mərkəzində. Onlar özləri deyirlər ki, məsələn, bacılar var, əbəkə tanıyırsınız, bacılar. Onlar özləri dedilər ki, onu ancaq ad üçün edirlər. Bütün xərcimiz özümüzdəndir. Yəni, reklamı, paltarları, tikişləri, nə bilim, arxadakı musiqi alətlərində oynayanlar zadə hamısı. Sadəcə onlar da elədi, yoxsa ümumi elədi? Mən düşünürəm ki, ümumi elədi. Ümumi elədi. Yəni, ancaq onlar da ümumiyyətlə, yəni, onlar konsert edirlər, böyük onların konsert edirlər. Onların əsas gəlir yeri toylardır da, mən bilirəm. Əlbəttə, aha, odur da, yəni, ancaq toydan onlar olur. Pandemiya dövrü oldu, toylar bağlandı. Yəni toylar olmadı da. Sənətçilər hardan qazanırdı? Ya düşünün də, düşünün ki, Azərbaycanda bir anda artıq oyanırsan və sabah görsən ki, artıq toy yoxdur. Yəni hardan qazanacaqlar? Mən... Alternativlər nələrdir? Sosial şəbəkələr, amma o rəqəmsal platformalar məsəl üçün pandemiya dövrü daha çox yayılmağa başladı. Yəni artistlər öz dinləyicilərini şeylədilər, yönləndirməyə çalışdılar ki, rəqəmsal platformalarda dinləsinlər. Apple Music-də, Spotify-da. 25 trendin də əsas yaranma məqsədi ilk bu idi ki, bununla bağlı məlumatlar ötürsün və
hip-hopdakı YouTube rəqabətini rəqəmsal platformalara daşısın. Düzdür, bizdə hələ də günümüzdə aktiv chart yoxdur. Yəni Spotify tərəfindən rəsmi yaradılan chart yoxdur, amma Apple Music-də var yenə chart. Biz çalışırıq həftəlik dinlənənləri, ən çox Azərbaycanda hansı hip-hop track dinlənib onları yayınlamağa. Və yavaş-yavaş düşünürəm ki, bu rəqabət yaranır. Artıq çünki əvvəllər mən bir il əvvəl məsələn post düzəldəndəki ölkədə ən çox dinlənən hip-hop trackləri rəqəmlər 100 min idi. Yəni top 5-də 100 minlər idi. İndi top 5-dən azından 500 min və milyonlar var. Yəni çox az da olsa bir Azərbaycan üzrə kim ola bilər milyon? Payam Türkün track-i 3 milyon keçib səpələmirəmsə Spotify-da, o da ki TikTok-da partladı. Bu da ayrı bir başlıqdır, onsuz TikTok-da musiqilərin yayılması. Sən deyirsən məsələn mən o hiti, un hiti bilmirəm də nədir o. Yəni sən bilməyə bilərsən amma YouTube-da 20 milyon keçib, Spotify-da da 3 milyon keçib. Vaxtı ki məsəl üçün aylıq dinləyicisi Payam Türkün həmin track-in partladığı vaxtda 100 mini keçmişdi və Türkiyə top 50 şeyinə girmişdi Spotify-da. Ən yaxşı 50 trekin arasına girmişdi. Spotify amma ölkədə hələ aktual olmağına biraz da var ya, hələ bir 5-10 il. Çünki bizdə hələ də mən avtobusda gedirəm, məsələn kimsə telefonda mahnıya qulaq asır, fikir verirəm, playlisti mənə maraqlı gəlir. Belə baxıram, görürəm ki, YouTube convert etdi hələ də qabağında. MP3, biz.az, mötərzədə filan convert etdi. Səbəbi nədir bunun məsələn? Adi, hətta mən bir dənə misal keçirəm. Adi məşqə gedirəm də, idman zalında orada musiqi dinləyirlər. Hamının telefonuna baxıram, belə keçəndə görürəm də, yəni baxıram deyəndə girib baxıram. Belə keçirəm, hamı da açıqdır telefon. Görürsən ki, YouTube-dan dinlənir. YouTube-dan dinlənir də. Çox maraqlı ki, yəni onun rahatlığı ilə. Ümumiyyətlə YouTube dünyadan YouTube-un musiqi olmağı. Musiqi olmağı 100%. Yəni, musiqiyə pul vermək anlayışı ilə biraz. Bəs yəni bəlkə rəqəmsal platformaların rahatçılığı tam çatmayıb dinləyicilərə. Məsələn, mən YouTube-dan heç vaxt musiqi dinləyə bilmərəm. Məsələn, mən telefonumu söndürüb qulaq asa bilmirəm mahnıya. Hamısından daha rahatdır. Bəs niyə problem nədir? Hardan qazanacaq bu artistlər? Mənbə, məncə problem ilk öncə... Sənətçilərin özünün bəs... Düşünməlidir ki, ümumiyyətlə, X bir artistin ölkədə 80 min, 100 min follower var da. Bu artıq bir influencerdır. Bunu influence eləməli deyil. Yönləndirməli deyil, məsələn, şeyə... Spotify-a. Məsələn, adi... Nə bilmiyim, hansı artist deyə bilərəm. Belə artist çoxdur, əslində, cavana his olsun, nə bilim, ayrı artistlərdə olsun. Onlar, məsələn, çox bəyənilir də cavanlar tərəfdən. Amma bir-iki dənə artistdən elə bil düzələcək bir şey deyil, yox. Yox, düzələcək bir şey deyil, rəqabət lazımdır. Düzəlmək üçün rəqabət lazımdır. Rəqabət üçün konsertlər lazımdır, yəni çox. Artistin əsas gəlir yeri xaricdə, albom çıxır, turlar elan olunur, şəhərlər vaxtda. Bu da bir problemdir. Məsəl üçün, konsert yerləri yoxdur ölkədə. Yəni 2-3 dənə yer var, şey belə gedir. Ya 300-400 nəfərlik pablarda masaları yığışdırıb konsert verirsən. Bundan qabaq da niyə də yox. Ondan başlayıb. Deyək ki, indi onu keçib də, yəni X bir artist onu keçib. Onun bir dəqiqə məsələn 1500-lük konsert verə bilər. 1500-lük bir zal yoxdur. Ya 3000-4000 nəfərlik idi, ya 15000-20000 nəfərlik idi, ya da stadiondur. Yəni mən məsələn 1000 nəfərlik səhnəsi olan bir yerdə konsert verməyə çalışıram. Yaxşı, bəs 500 nəfərlik versin 3 gün dalbadal. Məkan olaraq da, yəni artistin şeyinə yaraşmır da. Ən azından eləyə bilər də, yəni. Yəni 3 dənə albom heç eləməməkdənsə yaxşıdır da. 1000-1500 nəfər yer doldura bilirsə, yəni niyə bir pubda masaları yığışdırıb konsert verməlidir? Yəni biz o qədər geri qalmamışıq da normalda, yox. Yəni əslində belə baxanda geri qalmamışıq. Məncə 100 min izləyicisi olan adam məncə 3000 adam yığa bilər. Əlbəttə yığa bilər. 100 min üçün 3000 çox. Bir də təşkilat problemi var. Bizdə məsələn event təşkil edənlər yoxdur. Yəni varsa da xaricdən daha çox Türkiyədən sənətçilər gətirir, onlarla konsert verirlər, bağlar. Məsələn, ciddi bir problemdir ki, sənətçilərimizin komandası da yoxdur. Bunların da birbaşa səbəbi dayanır maddiyata. Əlbəttə, yəni çox şey dayanır maddiyata. Adi klipi keçən, yəni kliplər aşırı şey istəyirlər, ucuz məsələn istəyirlər də. Məsələn, sən klip çəkmisən də həyatında ayrı videolar dinləmisən. Sən bilirsən ki, belə-belə qiymətlər var. Amma sən artist gəlir. Rejissor da istədiyini çəkə bilmir. Artist avtomatik büdcə avtomatik olmayanda sən olmayan vəziyyətdə nəsə yaratmağa çalışırsan. Amma biri var ideya var. O problem məsələn artist gəlir, deyir ki, ya ən aşağı qiymət ya da pulsuz barterdən nəsə istəyir də sıradı. Burada şey yoxdur. Məsələn pula qıymırlar da ki, bu qədər verim ki, qoy. Məsələ bir sənədir. Sən düşün ki, Azərbaycanda bir repersən. Və 10 ildir rap deyirsən, yetərli qədər məşhurluğun da var və heç nə qazana bilməmsən də, bu vaxta kimi ciddi bir heç nə qazana bilməmsən. İndi yavaş-yavaş bildiyimiz
bəzi reklamlar, markalar durmadan reklam verirlər də TikTok'da, YouTube kliplərində və yaxud da ki, nə bilim, bloggerlərə reklamlar verirlər durmadan. Sən indi bir track üçün almışsan 3000 manat. Yəni, sən 10 ildir pul qazanmayan biri bunun 3000-ini götürüb 3000-ini yatıra bilmirsən işvə. O əli gəlmir sənətçilərdə. Yəni mən bunu görüb deyirəm də bu üçün. 3000 yani elə. Məsələn adi 2000-i götürürsə də yəni elə də olar. Prosta sən nə dedin problem? Problem onda ki bir artist hansısa dövrə çatanda məsələn bizim ilk beynəlxalq fitimiz kimdən olur? Aygün Kazımova ilə Snubdo. Yəni o ora çatdı da. Yəni o fiti eləyib yəni Aygün Kazımova. Ona məncə o aşırı bir belə yəni biz hal-hazırda şey pop bazarından danışmalı deyilik də. Çünki pop bazarında ən azından hal-hazırda stabil bir gəlir nöqtəsi var. Nə qədər ki toylar davam edir. Amma demirəm ki pop bazarı indi yəni stabil deyil. Özdə yəni sən bir pop divadan danışırsan da, yəni ayrıca bizim rep artistləri çox produktiv də deyillər. Bir-birləri ilə fit eləmirlər heç. Fitlər yoxdur. Çox balaca, çox azdır. Bir-birilə problemi olanda o onun dostudur, bu bunun dostudur, bu bundan çox balaca qrupdur. Elə bir ancaq problem çox balaca dairəsində gedir. Rep həm də bir ara qazanmağa başladılar battle-lardan. Battle-də nəyə görə yenə ortada bir rəqabət var. Yenə fit yoxdur. Dava sevirlər də. Məsələn, konsertə battle-a gələn adam konsertə gəlmir. Battle daha çox adama maraqlıdır. O vaxtdan qalıb ya bizdə dəyişmələr, meyxana dəyişmələr. Aramızda kimə battle maraqlıdır? Mən maraqlı deyil. Mahit maraqlıdır. Əgər yetərli qədər şey olsa, konsertlər falan, hər şey yerində olsa, battle mənim üçün maraqlı bir layihədir. Mən iştirak edirəm də, yəni bir hip-hop eventidə iştirak edirəm, amma sadəcə battle-dan ibarət olmağı məni narahat edir. Yəni o yəni mən hip-hopla bağlı əyənə biləcəyim tək nöqtə battle arenası olmalı deyil də. Battle əslində maraqlı konseptdir. Rusiyada pikinə çatdı, oradan sonra o şey yavaşladı məncə. O öldü yəni, yavaşladı. Çünki orada həddindən artıq çox və ən yüksək səviyyəyə çatdı. Bizdə amma o çox maraqlı olan konsept hələ ən yüksəyini məncə yaşamır. Bizə niyə orada məsələn pikinə çatdı? Orada bifləri eləyirdilər. Məsələn, hansısa tanınmamış, tanınmış, tanınmışlar, tanınmışlar. Ucə aşırı tanınmışlar başladı bif eləməyə. O pislərə ucə maraq itdi. Yəni insanlar gözləyirdilər ki, kimsə aşırı gəlsin, onlardan da tanınmış gəlsin bif eləsin. Böyük sənətçilər, məşhur sənətçilər. Məşhur sənətçilər maraqlı deyil də. Yəni istəmirlər gəlsin oradan tanınmış Rusiya artisti şey eləsin. Ucə tanınmışdan sonra istəmirlər ki, no name-lərə gəlsinlər. Türkiyədə reklamlara baxsan, yəni belə reklam mən həyatımda görməmişəm. Türkiyə ümumiyyətlə reklam Rusiyada, reklam, serial, film, onlar tamamilə başqa səviyyədədir. Bizdən çox daha yəni qabaqdadır. Yəni onlar orada o qədər rəqabət var o reklam üzrə. Məsələn, artistləri götürənlər. Niyə bizdən qabaqdadırlar? Yəni bizdə yoxdur. Yəni istedadlı 85 milyonluq var. Məncə kütlə məsələsidir biraz. Yox, bizdə də var da 10 milyon kütlə var. Axı yəni əlinə tutulan 10 dənə iş yoxdur axı. Reklamın çatdığı nə qədər kütlə var Azərbaycanda? Bir sənədir. Yerli brendlər onsuz da verməlidirlər bu bazarda reklam və verirlər də. Niyə bunu maraqsız verirlər? Bəs sən deyirsən ki, mən bu reklam vasitəsi ilə bunu 100 min satıram. Sizin dediyiniz kimi yaradıcı kreativ bir şeyləndə bunu 10 min satıram. Mən niyə 10 min satım? Söhbət buna nə deyə bilirsən? Söhbət sən hara gəlir? Bizim genəldə həm rapperlərdə, həm reklam şirkətlərində bir nə mentalitet var. İşləyən bir şeyi pozmurlar. Aha. Yəni bu şeylə satırlar deyə qorxurlar ki, daha kreativ bir şey eləsələr insanlara daha kreativ gəlməz bu. Əksinə daha şey gəlir. Məsələn, atıram bir mağaza açır kimsə, standart bir mağazada yeni bir biznes. İstədiyi ilk şey nədir? Kadr gəlsin mağazanın önü, qapı açılsın, girdin içəri, stendləri göstərir. Ən çox bezdiyim mövzudur deyəsən. Hə, yəni istədikləri basic şey budur da. Nəsə maraqlı bir şeysən, sən çöldən çəkmisən bizim obyekti. Bir dənə çıx çöldən, bir dənə içəri belə gir. Eyni məntiq orada bu səviyyədədirsə, digər bizneslərində öz standart düşüncələri var, ondan gedirlər. Ancaq bəzi sırf marketing şöbəsi olan, kreativ nəsə etmək istəyən təklik yerlər nəsə yeni şey fikirləşirlər. Ona görə bu qədər. Ona görə departament. Bax mən kreativ departament. Yenə də mən marketinqə önəmlidir. Qayıtsaq əsas mövzumuza ki, reperlər hardan qazanmalıdır. Mənim üçün hal-hazırda ən ideal görən odur ki, streamlər. 100%. Albom satışları. O dövrə bir qayıdılmalıdır. Bir albom satışı yenidən başlamalıdır. CD artıq CD yox, iTunes. Çox iTunes. Yəni iTunes-a yəni albomu elə satır. iTunes-dan albom almaq biraz məncə. Ümumiyyətlə hamı deyir ki, niyə albom alaq, niyə albom alaq? Gəl, mən sənə bir şey pul verib dinləyirəm də. Ayda məsələn 5 dollar ödəyib dinləyirəm. Sən elə bax dünyaya baxanda albom satış bir saniyə. Dünyaya baxsan albom satışlarına. Yəni ilin ən çox satan albomu 4 milyon. Hansı ki o artistin heç onun puluna ehtiyacı yoxdur, amma onun dinləyiciləri 4 milyon dəfə alıblar o albomu. Bizdə yəni bu sənətçilər ayda 1000 manat gücdən qazanırlar, qazana da bilmirlər.
Amma deyir bizim şeyimiz budur ki mən 5 dollar verib dinləyirəm də. Ona görə ki səncə, onlar o səviyyəyə çatdı. Mən olsun Azərbaycandakı bütün musiqi dinləyiciləri 5 dollar verib dinləsəydi, konvert eləməsəydi, indiki reperlər və s. nə qədər qazanır? Bu artıq olub keçib. Mənim demək istədiyim odur ki bizimkilər hələ 5 dollar verib bütün mahnıları limitsiz dinləməyə belə razı deyillər. Razı sən ona hansısa bir spesifik albuma 10 dollar verdirə bilmərsən. Onsuz amma bir sən hələ bir başa sal ki ona sən 5 dollar verib hər şeyi dinləyə bilirsən. Məsələn sən deyək ki tezə-tezə marağın yaranıb da bu musiqi sayəsində dinləyici kimi də şeyin formalaşır deyək ki nümunə. Keçdin Spotify-dan aldın, dinləyirsən və çox belə məlumatın yoxdur ki, bu artistlər əslində elə də yaxşı yaşamırlar, ölkədə bazarda maliyyə vəziyyəti pisdir, maddi pisdir. Sən bilsən ki, mən iTunes-dan alıb belə dəstək ola bilərəm, məncə alarsan. Və sənin kimi bir çox da insan var, ən azından bunlara çatmaq lazımdır. Mən onu da bilirəm də, yəni bu şeydə hamı girib şey almayacaq, albom almayacaq. Hansı ki, bunlar Spotify abunəliyi ya da Apple Music abunəliyi almırlar. Yəni aylıq 2-3 dollar olan bir şey belə almırlar. Girib sadəcə bir dənə albuma 10 dollar versinlər. İnanmıram onu da həmin o insanlar. Amma elə bir yavaş-yavaş bunun üstündə danışılmalıdır. Bu problem halına gəlməlidir ki, niyə albom çata bilmirik? Yəni siz bilirsiniz, iTunes da Azərbaycanda hal-hazırda yəni 30 dəfə albom satılsa iTunes da top 1-ə qalxır. Yəni 30 albomla necə top 1-ə qalxa bilərsən də sən 30 satışla? Çünki Azərbaycanda albom alan yoxdur. Yəni mən duydum. Heç kəs albom almır. Heç kim məsələn niyə Amerikada məsələn Allarda 4 milyon albom alırlar? Ona görə ki onlar o səviyyəyə çatdılar. Məsələn maddi rifah məsələsi də var. Bizim aylıq orta əmək o da var, bu biraz başqa mövzulara gedə bilərəm. Azərbaycanda belə deyək də əhalinin gəliri hələ ayda iTunes-dan 3-4 albom alacaq səviyyədə deyil. Neçə faizinin gəliri bu nöqtədədir? Sən bunu ancaq kim eləyə bilər? Maaşı məsələn deyə bilərik, bir misal çəkə bilərik. Düzdür, heç birimizin dəqiq bir fikri yoxdur. Deyək ki 80-ə 20-dir də. 80-nin maddi vəziyyəti pis. 80-ə 20 adam 20% hardasa yəqin ki bir albom belə alar. Yəqin ki elə 20%-in Spotify abunəliyi var. Hər 100 dinləyicidən 20 albomu almır. Deməli heç onlara da deməli ortada sadəcə maddi imkan deyil. Nədir? Sadəcə maddi imkan konusu deyil ki, mövzu deyil ki. Yəni sənətçi özünə o qədər çəkməlidir, o qədər heyran eləməlidir ki, albomu mən al. Ümumiyyətlə insanlar niyə alır o albomları? Ona görə ki, onlar o sənətçiyə dəyər verirlər. Bilirlər ki, gələcəkdə bu, yəni və o 20% içində yatırım eləyirmiş kimi baxır. Albomu alsam daha yaxşı bir şey gələcək. 10 ildən sonra yəni bu dəyərli bir şey olacaq. Amma burada sən dinləyicin məsələn 100 min dinləyər. Bu arada iTunes-dan albom almağın hip-hop artisti olsun. 100 min dinləyər deyir ki, yəni buna dəyər yoxdur. Bu Almaniya alınma pul yatırım. iTunes-dan albom almaqla Spotify-da dinləməyin fərqi budur. Özdə hələ bizim ölkədə bu ciddi problemdir. Hansı ki bizdə hələ yayım şirkətləri yeni-yeni açılır, yaranır. Spotify-dan bir anda mənim albomum silinə bilər. Məsəl üçün də mən Tunicorn-la falan işləyirəm. Bu aylığı ödəmədim, bu ilin pulunu ödəmədim. Tap albomlarım silindi Spotify-dan. iTunes-dan alan biri, hətta bizdə biraz artistlərdə qeyri-professionallıq var da, yəni bu ola bilər, hər an baş verə bilər bu artistlərdən biri, ən azından bizim bazarda. iTunes-dan alınan albom artıq səndədir, yəni sən onu dinləyə bilirsən, kitablıq və əlavə olunub artıq çoxdan. Yəni, belə bir şansın da var məsələn. Yəni, əgər silinsə belə o qədər çox sevirsənsə, albomu istənilən halda vinil kimi, yəni internetdən vinil kimi albom tapa biləcəksən, alasan, ölkədə iTunes da satılmır, CD çıxmır, vinil kimi. Yəni bizim ölkəni nəzərdə tutursansa, amma xaricdə istənilən halda çox rahat edə bilirsən. Yox, xaricdə onsuz da silinməz az belə problemləri olar. Bizdə hələ o səviyyədə deyilim. O 20% dedi ya. Sən nəzərə al o 20%-in içindəki neçə faiz hələ musiqiyə önəm verir o dərəcədə. Yox, mən axı bilirsən, mən görürəm ki, ətrafımda da var da, yəni maddi vəziyyəti orta olan insanlar var, hansı ki bu tip şeylərə. Sən ətrafında gənclər içində, amma nəzərə al ki, ölkədə məsələn minlərlə adam var ki, tutalım 2000 maaş alır. Gəlir evə, işləyir, 6-da çıxdı, gəldi evə, yorğun açdı, televizora nəyəsə baxdı, seriallar, uşaqlarla nə bura, bir-iki dənə mahnı bulasını bağladı. Necə... Onlar da hələ o biraz... Nə təcil işdirmək olar bu mədəniyyət? Bu mədəniyyət inkişaf eləməlidir, bu yayılmalıdır ki, bu bir mədəniyyət. O da bizdən başlayır da, əslində, yəni bizdən deyən bizim dövrdən başlayır. Mən məsəl üçün bir sənə yaşıram, mən indi işləyirəm də, bir dizaynerox şirkətdə işləyirəm, maddi gəlirim yaxşıdır, tək insanam, tək yaşayıram, öz xərcim özümədir. Mənim əylənməyim üçün deyək ki, ayda qırağa 600 manatım qalır. Düzdür? Mən bu 600 manatı musiqi çərçivəsində heç nəyə xərcləyə bilmirəm. Bilmirsən deyəndə o istəyə bağlı. Yox, mən istəyirəm. Yoxdur. Konsert yoxdur gedim. Albom alıram. Mən yeni çıxan bütün albomları alıram. Yoxdur. Bütün albomları alıram. Sənsə mən hətta orta bəyəndiyim albomu belə alıram dəstək üçün. Hansı ki indi amma o özün fərqindəyim bir istisna şəxsən də məsələn. Mən məsələn Türkiyəyə getdim. Düzdür indi Türkiyədə yenə bizlə müqayisə oluna bilməz. Şəhərin böyüklüyü, əhali çoxluğu falan.
Türkiye'de vəziyyət belə idi. Mən istədiyim an, demək olar ki, hər gün bir konsertə gedə bilirdim. Yəni, baxırsan, nə bilim, hər yerdə bir konsertlər var da, festivallar var. İki gündən, üç gündən bir mən demək olar bir hip-hop konsertində olurdum da. Yəni, sənətçi də çoxdur, fərqli-fərqli ərazilərdə, fərqli-fərqli zamanlarda konsertlər olurdu. Yəni, sən İstanbulda... İstanbulun tək əhalisi Azərbaycandan daha çoxdur. Türkiyə ümumiyyətlə bizdən heç... Yəni, ayda 10-15 konsertə gedə bilirsən. Mən Avropada olmamışam, bilmirəm orada vəziyyət necədir. Amma İstanbulda vəziyyət belə idi. Mən konsertə gedə bilirdim istədiyim kimi. Məsələn, konsert deyəndə, məsələn, o vaxt... Gedirdim, vinil şoplar var. Lizzy'in albumunun vinili çıxmışdı. Yəni, o vaxtı var idi da orada. Çoxlu köhnə rap dövründə, məsələn, köhnə rap deyəndə, məsələn, köhnə eksperti hətta deyək də. Məsələn, köhnə ekspertin kliplərində o vaxtlar mələ kliplər çıxardı. O sinaps verirdi konsertlər, məsələn. Daima olub konsert. Mən ekspertin konsertində olmuşam. Ay, sağ ol, Akola. Buyur. Mən də Rüzgarın konsertində olmuşam. O vaxt, o bir vaxt idi. O vaxt keçdi uşaq, bilmirəm neçə il qabağı, 7 il qabağı, 8 il qabağı idi. Bronx var idi, o vaxt Luna Park'da falan konsertlər eləyirdi. Amma məsələn mən Ukraynada yaşaya-yaşaya, mən şeydən YouTube-dan live konsertlərə baxırdım, ekspertin konsertlərinə baxırdım. Gördüm daima var. Sonra Rüzgarın da konserti olmuşdu, yadımdadır. Baxırdım live şeylərə. Və bizdə bu şey yarandı. O konsertlər var. Kələkəliyə elə bu yarandı. Bə, məsələn, axırıncı şey battle-larında elektronu doldurmuşdular. Yəni bildiyin əməlli başlı elektra dolu idi. Niyə təzədən kim doldurdu axırıncı dəfə 2 gün dalbadal Orxan Zeynalov. Yəni onun kütləsi də məncə hal-hazırda danışdığımız hip-hop kütləsi deyil, daha biraz olğun yetişmiş insanlardır. Amma hamısı işləyən, yəni normal artıq maddi səviyyədə olan insanlardır. 25 plus yaş, ona görə çox rahat 3000-3200 zal doldu. 2020-2021-də Azrep'də bir dəyişim oldu. Albom yayınlamaq yenidən dəbə gəldi. Bir dizdə bir uzun müddət hostdan bu yana hətta albom falan çıxma şey yox idi da. Albom bir sənəcə çıxırdı. Bir ilə bir single, bir single, bir single çıxara. Axırda albom çıxırdı, yarısı üçün. Yarısı yox, yəni 15 dəqiqin üçün 13-ü zadı çıxmışdı da. Mən heç belə, sevmirəm. Belə bir şey olmurdu. Yəni, mən nə vaxt alım bu albom? Ümumiyyətlə, bu albom konsept məsələsi hələ bizə yeni-yeni çatdı, yenidən qayıtdı. Yəni, bundan qabaq var idi. Ondan sonra artistlərdə produktivliyini öldürən məncə oldu. Single-lar çıxardanda tez-tez çıxarırdılar. Mən bu arada tərəfdarıyam ki, albomlar çıxsın, tez-tez albomlar çıxsın. Amma ucuya başladılar, bir dənə albom işləyirəm deyib, 2 il yox olub, axırda qayıdıb 7 dənə track verib albomda. Hamısı Kanye West oldu. Hə, yəni, 24 aya 7 track, 8 track, yəni bu heç kimi yetərli deyil də, dinləyici saxlamaq üçün yetərli deyil. Məncə, misal düz deyim, məsələn, produktivlik çox azdır. Yəni, ona görə ki, insanlar məsələn, pul gəlir olur olardı 100%. Məsələn, reklam nə olsun da, hansısa elektron mağazasında reklam verdi, hansısa artist. O da yeni-yeni baş verir də. Yəni nə qədər yetərlidir. O başı o, məsələn, o pulu qazananda sən dediyin o adamlar bu dəqiqə ən tanınmışlardı Azərbaycan hip-hopunda. Mən deyirəm, onların da aşırı azdı. İndi bir arxasında komanda var. Mən məsələn, məncə o komanda yoxdur. Yəni o komanda var, işləmir. O, olsa da yəni pulun getdiyi bir yer var. Yəni tək öz cibinə qaldığı mən deyə bilərəm. Nəfər deyə, məsələn, o 2-3 nəfəri çıxsaq geriyə qalan Ya sən 3-4 aydan 3-4 aydan bir normal bir reklam alırsan, ondan da sənin cibə qalır belə rəqəmi deyə bilərəm də, yəqin ki, çor-çorana 2000 manat pul qalır cibə. Yəni 2000-dən 4 ay necə dolanacaqsan? Musiqindən gəlir ayda 200-300 manat. 2000 qalmaz məncə, daha çox qalar. Qalmır. Yəni, neyse, bu biraz... Mən indi bu maddi... Bəzi şirkətlərdə işləmişəm, hansı ki, orada rapperlərlə əməkdaşlıq olunub. Onlara verilən pul o qədər də böyük deyil. Hansı ki, onlara verilən pul, məsələn də, sən sənətçisən, mən də bir yerli markayam. Sənə əməkdaşlıq eləyəcəyik. Yəni, biz arxada düşünmüşük ki, sənə 50 min ödəniş eləyəcəyik. Sən prodüserindən gəlirsən, danışırsan, elə danışırsan, görürsən ki, sənə 10 minə də həll eləyə bilərik söhbəti. Və sənə düşən pul 10 min olur. 40 min qabaqdadır şirkət. Popçular amma belə deyil. Sən bir pop artistə, yəni 30 minə bir şey çəkdirə bilmərsən də, yəni. Nə bilim, o maddi durum o qədər. Yəni reperlərə təlbət ona görə özlərinin qoyduqları. Reperlərin izləyiciləri kifayət qədər çoxdur, ucuzdur. Və qiymətləri aşağıdır. 100 min izləyicisi olan pop artistdən 100 min izləyicisi olan rap artistin qiyməti arasında 10 dəfə fərq var.
100 min dinləyicisi olan pop artist 30 min layihə görürsə, çünki o pop artist toylardan bir toydan məsələn 5 min, 7 min aya bir həm adamın gəliri artıq 50 min olandan sonra sən ona reklama sənə 3 min deməyəcək. Onsuz da o 50 min qazanır ayda. Yəni o uca səndən 15 min, 20 min istəyəcək. Çünki onun artıq tələbləri o yerdədir. Amma bir ay 50 min qazanmırsa rap artist, reklama da çox pul demək onda. İkinci mövzumuz əslində sənətçi lifestyle idi. Amma belə baxıram bunu da yaraladıq belə birinci mövzuna bir yerdə. Yəni maddiyyat bu yerdədirsə bazarda. Yəni lifestyle necə formalaşdıra bilər? Sənətçi lifestyle-ı maraqlı o maddiyyata çox şey toxunur. Yəni o heyranlıq yarana bilmir də. Mən hansı sual o versən, yəni sənətçiyə versən Azərbaycanda. Uh-huh. Onun axırı maddiyyata çıxır. Hə. Yəni amma maddiyyatı da həll eləmək olar məncə. Sənətçi prosu musiqi yəni, musiqisinin üstündə ciddiləşsə hər şeyi həll eləyə bilərlər əslində. Yəni musiqisinə dəyər vermirsə onun yəni albomun alınmasında gözləyə bilməz. Digər şeyləri də gözləyə bilməz. Ondan sonra sənətçidən də çox şey asılıdır. Yəni başa düşürsən. Özündən o nə gətirmək istəyirsən? Sənətçini izləyən əgər 100 min nəfər varsa sən bunu artıq yəni maarifləndirməlisən də yaxşı. Mən o vaxt host, yəni host belə eləyirdi. Hostun qaydası budur. Dinləyicini yığmısan, dinləyicini maarifləndir. Dinləyiciyə pul qazanmağı öyrət. Ondan sonra sənə pul xərcləməyə öyrət. Sə hostun bütün səhnələri doluydu. Bunu yəni həm maarifləndirdi, indi başqa cür düşünmək olar. Qazandığın kütlə var, 100 min məsələn kütləyə əl bağışlayın. Əlin çatırsa, yəni o kütləni maliyyələşdirə bilsən, halaldır. Yəni maliyyə çevirə bilsən. Hə, hə. Hal-hazır məsələn 100 minə çatan artistlər var, təmiz var da. Onların heç biri Spotify ciddi diqqət vermir. Yəni Spotify ciddi qazanc mənbəyi kimi görmür. Bir, ikincisi də kreativ layihələrə əl atmırlar. Bilikləri də yoxdur bu yəndə. Hə, məsələn biri çıxsa lokal brendlərdən biri ilə kolleksiya bıraxsa, ya kolleksiya olmasa, kolleksiya bir şey bıraxsa, əməkdaşlıq yani, eləyə bilər, ona da ki, ala biləcəyi bir şeylər alsın, dinləyiciyə dəyər versin, dinləyici bir şey alsın. Scratch ilə parça. O məsələn rüzgar elədiyi şey məncə adi fotosessiya deyil. Adi fotosessiya. O məncə şey deyir ki, yəni gəlin bir yerdə. Əməkdaşlıq deyil. O adi şeydir ki, məsələn mən yanlarında olmuşam amma. Ufo Lacoste-la rüzgar parça, yəni arasında çox böyük fərq var. Dəhşət böyük fərq var. Məsələn mən hətta yanında olmuşam nə o SMS əsləşmədi. O yəni adi fotosessiya. O demək deyil ki, bu bir əmək. Yəni maksim şada yəni başlanğıcdır. Yəni şey baxa bilərik. Ən azından fotosessiyasında hə yerli brend geyinib bunlar razılaşıblar. Amma adi ona gətiriblər o paltarları. Seçilir. Aha seçilir. O adi paltarlarla da olmur. Bazarın dəyəri məsələn o qədər belə əslində bazarın vəziyyəti o qədər pisdir ki, yəni, çox adi şeylər belə artıq gözə batır. Hətta əslində bu dəqiqə xodlamaq istəyən sənətçilər üçün yaxşı bir şeydir. Ki 100% çox ciddi bir şeylər eləmədən də diqqət çəkə bilərsən hal-hazırda. Çünki bazarda böyük boşluqlar var. Bir çox şey olunmayıb. Çox kiçik ölkədə məşhur olmaq çox rahatdır. Bir günə sən çox yaxşı bir trek və klip çıxartsan, sabahsı günə 500 min baxış ola bilər. Çox böyük biri də yoxdur. İki qabanda dayansın. Məsələn, Amerikada deyirsən ki, Jay-Z var, necə qalxacam mən? Elə bir şey. Orda bazar o qədər böyükdür ki, sən itib batırsan orada artıq başqa yollara. Amma rəqabət olan yerdə də, yəni sən daha gəlişim olsan da, yəni sən daha başlayırsan çox işləmək. Burada məsələn bu problem onda ki, buranın problemində ki, rəqabət azdır. Rəqabət azdır, komanda arasında, klip arasında, fashion arasında, nə bilim rap arasında, hər şey arasında rəqabət çox azdır deyə. Məsələn insan nə isə başlayır, yenilik verir də, məsələn hansı artist təzə belə flow-za başladı. Təzə albom çıxartdı. Təzə albom. Mən albomu daha yaxşı olmalıdır. Ay sağ ol. O zor elədi, qəşəng elədi. Amma o pis artistlər yenə təzə sinə elə bilər, daha yaxşı sinə elə bilər. Rəqəm rəqabəti də yoxdur, belə baxanda ki. Bu albomdan məsələn 5 dənə olsaydı, yəni hamı başlayardı, işləmə, hamı deyər ki, o məndə. Amma biri çıxardı dənə-dənə, ona görə rəqabət də ölür, həvəs də ölür. Çünki o səviyyədə çıxartmaq üçün bir növ arxada komanda işləməlidir, maddiyyat, ciddi bir... Məsələn, mən son 2 aydır Rüzgar dinləmirəm. Rüzgarın ən son çıxartdığı oyun albomunu mən çoxdan bitirmişəm, yəni artıq dinləyib doymuşam. Mənim aktiv şəkildə Rüzgar dinləməyim üçün Rüzgardan yeni albom gəlməlidir, yeni proyektlər gəlməlidir ki, mən artıq onun ən axırıncı proyektini yiyib bitirəndən sonra yeni proyektinə keçim və mən aktiv hər ay Rüzgar dinləmiş olum. Və yaxud da ki, X bir artistdan çəkə bilərdə, mövzu Rüzgardan başlamışdı, Rüzgarla getdim. Bu produktivlik məsələsinə elə toxunur ki, yetərli qədər aktiv deyillər ümumiyyətlə. O nə ilə bağlıdır? Bilmirəm, bunu da maddiyyata bağlaya bilərikmi, amma artıq yəni musiqi də yarada bilərsən də məncə. Yəni, məncə o adi artistlərin, yəni o X1 artistin məncə hansısa tanışı var ki, studiyada gəlsin. Problem isə nədir? Mən öz artistlərlə işləyirəm də aktiv olaraq albomlarda. Sənə qarşılaşdığım problemi deyim ki, niyə produktivlik aşağıdır? Bir səviyyəyə gəlmiş sənətçi
yeni proyektində ondan öncəki proyektindən daha yaxşı işləmək istəyir. Yəni hər proyektdə daha yaxşıdır, elə bil. Və hal-hazırki maddiyyatı ona icazə vermir ki, axırıncı proyektindən daha yaxşı ərsə getirsin. Artıq yenə 15 rəqli albom çıxarıb klipsiz yayınlamaq istəmir, reklam eləmək istəyir. Ancaq albom çıxartmaqla da deyil. Bir artist musiqi istehsal eləyir. Bu bir növ bunun biznes planı olmalıdır. Fikirləşməlidir ki, mən burdan hansı yollarla gəlir əldə edəcəm ki, bu iş davam eləsin. Sənətçilər ölkədə belə. Əslində məntiqsizdir albom çıxartmaq sənətçi gözündən baxanda. Amma mən sırf öz tərəfimdən baxanda mən istəyirəm çoxlu albom eşitdim. Təsəvvür elə restoran açmışsan, restoran 6 ayda keçir, ilk 6 ayı. Hələ də ziyanı işləyir. O restoranın açıq qalma ehtimalı çox deyil də. Ona görə artistlər də bir növ bir biznes kimi baxanda gəlir gətirən bir plusa çıxmalıdırlar da bizneslərdə. Yeni artistlər. Yeni bazara girən artistlər. Nə isə dəyişə bilər sizə o potensialı gördüyünüz. Yeni artistdən gilə eləyəm. Danış bir dənə. Yeni artistdən sənəsə çox gilə eləyəm mən. Mən yeni artist. Əvəz olunma yoxdur. Yəni artıq bitmir də biriləri. Başa düşdüm. Bir artisti 50 il sürdürürük. Bizə ümumiyyətlə yəni o bir artist niyə sürüyür də? Məsələn hansı artist ayrı ölkədə məsələn misal gətirim. Track buraxır ya da albom buraxır, hit buraxır ya da nə bilim EP buraxır. O geri enerji alır məsələn. Ondan başlayırlar ayrı artistlər fit istəmə ya da ayrı reklam istəmə ya da başda enerji alır da geri qayıdır. Burada problem nə onda ki, məsələn hansı artist albom buraxır, heç nə geri qayıtmır heç nə. Amma yeni sənətçilər, yəni new school-lar əslində biraz daha yaxşıdır. Biraz daha fashion-a yatxındır, nəinki könələr. Fashion-a yaxınlıq məncə bu axır, nə bilim, 3 il məncə, 3-4 il hətta. 3 il də deyil, məncə 2 il. Daha qısa bir müddət. Ona görə ki, məsələn, aşırı belə, nəsə hansısa fashion söhbəti olanda, nə paltardan ibarətdə, məsələn, fashion əsas. Axır vaxtlar ancaq sənətkarlar başladı belə paltara çox diqqət eləməyə də, yəni Rolexlər havada olsun. Ay sağ ol. Məsələn, olsa, yəni yəni də açıldı, hə. O nə təhər ora bağlandı, yəni çox. Məncə qlobal rep bir şey. Qlobalda artıq repdə geyimin, saatın falan. O bizdə biraz gedirdi, bizə də çox gedirdi. Yəni bizə biraz gedirdi də, məsələn, orada 2010-da falan gedirsə olsa. Dünya üzrə baxanda, yəni ümumiyyətlə rep paltardan çox ibarətdir. Yəni reperlər paltardan öz brendləri var çoxunun, çoxunun hətta. Mördədən tutmuş Ezel, UFO falan hamısı da yəni milyarder eləyən musiqisi olmadı da, yəni brendi oldu. Yəni o mən bilmədim yəni nə təhər o birbaşa belə toxundu da bir-birinə. O vaxtlar mən heç vaxt deməzdim ki, bu nə bir reper. O dəfə bir dənə taşdım qədər yeni sənətçiləri belə axtarmağa, qabağıma çıxdıqca dinləməyə çalışıram. Bir dənə qaş vardı, şey dedi, trekində lyrics buydu. Üzərimdə A class North Face. Ya bununla fərqli yəni A-class North Face-nə yəni flex. Bizdə yeni reperlər yəni o çox həmin adam necə bilməli idi ki? Həmin adam necə bilməli idi ki, bu cümlə flex deyil. Yazıq o qədər A-class işdir ki, yəni. Yəni həqiqətən bir sətər bizdə hər şeyin pisinin PR-ı çox yaxşı gedir. Bizdə məsəl orijinal geyim anlayışı biraz satıcılar tərəfindən yanlış aşılanıb insanlara. Orijinal da əsl türk malıdır deyib. Orijinal nədir? Hə, o biraz o ümumiyyətlə Azərbaycanda axır vaxtlar çox aşırı belə cavanlara baxanda əslində həvəs çox tutur ay ki aşırı çox insan başlayır geyimə fikir verməyə də burada. Sahildə. Sahildə yəni düzdür, bizdə belə bir problemimiz var. Biz yerli bazar, yerli bazar danışanda sadəcə elə bir Bakının mərkəzini nəzərdə tuturuq. Belə yəni Azərbaycanın nəzərdə. Ümumiyyətlə rayonlarda vəziyyət ümumiyyətlə hansı səviyyədədir? Heç xəbərim yoxdur. Rayonlara ehtiyac yoxdur. Heç Bakının bu mərkəzindən çıxır. Tarqovdan çıxır. Azərbaycan ümumiyyətlə sahildən ibarətdir. Yəni elə var. Nərimanov Gözəl albom olan neçə nəfər var? Azərbaycanın adicə Bakının başqa bölgələri ki var. Sulutəpə, Masazır, Lökbatan, minlərlə insan Sumqayıt, nə bilim. Biz bu arada Sumqayıt Bakıdan kənar başqa şəhərdir. Yenə də də çox böyük bir əhali var orada. Biz Tarqoviya baxıb ancaq o prizmadan bəzən yanaşırıq. Bəli, mən deyə bilərəm ki, bizdə fashion marağı şeylə yarandı. Nəinki yerli brendlər, ikinci əllə yarandı. İkinci əl yəni ümumiyyətlə əfsanə bir şeydir, 100%. Ona görə ki, amma belə baxanda o internet o pandemiya orada dövründə orada keçid eləməli deyilsən bəs. Yəni bizdə bir problem var. Bir şey gəlib satırlar. Artırmaq istəmirlər. Bax məsələn mən second hand geymişəm. Hətta çox dəyərli parçalar tapmışam da, yəni second handdan, yəni öz qiyməti 1400-1500 dollar olan parçalar tapmışam. Yəni ondan sonra artıq yəni hamısı evdə yatıb istifadə eləmirəm. İstəyirəm yerli brendlərdən alım. Günahdan alıram, səbirdən alıram.
O lifestyle'a bağlı. Məsələn, elə insan var ki, əsas bunu sənətçilər eləməli deyil, yəni. Onlar bunun fərqində olmalı, onlar bunu yaymalı deyil. 100% eləməlidir. Yəni o indi o dövrdə, yəni ümumiyyətlə o second hand lifestyle o insana bağlı bir şeydir. Məsələn, hansısa insan var ki, second hand o qədər bağlı ki, yəni çox xoşdur da second hand. Ancaq second hand geyinir. Ona nə deyəsən? Orda mənə də maraqlı gəlir məsələn. Dizayner, yəni bəs second hand. Yəni ona onu deyə bilməzsən axı. Amma elə insan var ki, second handdən başlayır ki, ona görə pulu ancaq ona yetir də. Amma sonra başlayır, pul yığır. Əlbəttə, ayrı dəyərlə aşağı. Mən second hand-dan başlamışdım. Sonra artıq 3-4 Apple Dior aldım, elədim. Şeydə saxladım. Dior'dan sonra çok saxladım. Çox spesifik insansan, özündən götür. Şeydə saxladım. Zirvədə bıraxdım artıq. Çox gözəl nümunəmiz var bu vaxtda. Dior. Ya posta mən düşünürəm ki, yaxşı bəs məndə necə yarandı bu? Mən məsəl üçün açıq universitetə toxumamışam. Bu şeyləri öyrənmişəm elə yerli podkastlardan. Məsələn, ingilis dilində yoxdur. İngilis dilini bilmirəm. Yerli və türk podkastlarını, intervyuları izləyə-izləyə biraz özümə yön verməyə çalışmışam. Yəni əslində bu podkastın məncə önəmli yeri odur ki, mən özüm bir çox şey burdan öyrənmişəm də, istəyirəm bildiklərimizi bölüşək. Bəlkə bir 3 nəfəri biz də dəyişə bilərik və yaxud da ki, səhv bildiyi şeyi düzəldə bilərik. Yox, bizdə sadəcə ümumiyyən ölkədə second hand indi bizim ətrafımızda çox geniş yayıla bilər, amma məsələn, atıram, Masazırda ya Sumqayıtda yaşayan orta statistik bir ailə düşün və onun tutam 15 yaşında bir oğlu var da. Second hand mədəniyyəti o uşaq gedib desə ki, mən mama 30 manata bir ayaqqabı tapmışam. Bunun əsl qiyməti 100 manatdır. Onu başa salmaq o çox çətin olacaq. Çətindir. Yəni onlar deyəcək ki, gedə istədir, təzə sənə qəşəng istəyir. Atacaq, nə qarsan onu, gedə mən sənə taparam ayaqqabı. Alıb geyindirəcəklər uşağı qutu kimi. 20 yanvarda keçiddən falan. Yəni biraz da hələ biraz vaxtımız var ona. Dəyər əşya ümumiyyətlə yerli dizaynerlərin qazanmalı olduğu pulu alverçilər qazanır. Hal-hazırda ölkədə bu bəyədi vəziyyət. Yəni ona görə ki, yəni bir tərəfdən təzə, yəni yeni əşya almaq sıfırdan əşya yaxşı bir şeydir. Məsələn, sən təzəsini alsan, yaxşısını alsan, keyfiyyətli alsan, türk malı alsan, nə deyə biləsən bunu? Yəni heç nə deyə bilmək, axı yaxşı maldır. Niyə də yox da, məsələn. Amma bir tərəfdən də, yəni sən istəyirsən ki, dizayner mal olsun, zad olsun, amma pulun yetmirsən, gəlsən səkindən alsan. Bura səkindən də iki yerə bölünür. Nədənsə şey eləməsən, məsələn, başqa ölkə üçün, Amerika üçün heç bir dizayner malı sayılmayan adi Air Force götürək də, $110, $200 civarıdır bizim pulumuz. Amma Air Force-un sırf o standart heç bir dizayner deyil də, sadə basic, məşhur bir ayaqqabı götürək. Yəni ala da $100-dır da. Onlar üçün basic bir şey olan Azərbaycan bazarı üçün $100 bir ayaqqabı üçün bahadır. Yəni çox bahadır. Azərbaycan üçün bir gənc gedib desə evdə mənə alın 200 manatdır deyəcək. Yəni 40-50 manat. 60%-ə yaxın. Doldu ölkədə. Onlar üçün basic olan şeylər bizim üçün çox bahalı. Bizdə dizayner mallarına heç girməyəydi. Mən məsələn xarici klipləri izləyəndə, sənətçiləri izləyəndə onların geyimləri, şeyləri, üstündəki brendlər, markalar mənə maraqlı gəlirdi. Belə-belə araşdırmağa başlayırsan, səndə maraq oyanır. Yəni bizim ölkədə bunu yaratmalı olan sənətçilər, artistlərdir də, başa düşdün. Hmm. Düzdür, bu brendlərin özlərinin də öz PR-ı şey çox əhəmilidir. Amma yəni mən bilən, yəni mən bildiyim qədərlə musiqi ilə fashion həmişə iç-içə olub. Bizim ölkədə niyə bu qədər kənardan qalıb sənət fashion-a uzaq qalıb sənətçilər? Niyə birləşə bilmirlər də? Yəni yerli brendlər niyə sənətçilərin yerli əyninə gedə bilmirlər? Əvvəla çox azdır. Yəni yerli brend, yerli geyim istehsalı ümumiyyətlə Azərbaycanda hələ biri var, məsələn, mikro biznes, kiçik biznes, orta biznes, böyük. Bizdə hələ mikro səviyyəsində deyil. Çünki Azərbaycan və tekstil, bizdə tekstil ancaq məktəb geyimləri istehsalıdır, hərbi geyimlərdir. Yəni, bayaq parçadan danışdıq da, düzdür. Parça ilə rüzgarın fotosesiyası. Ondan sonra mən parçanı görmüşəm sənətçilərdən hissin əynində. Onun üçün bir pencək, deyəsən, dizayn eləmişdilər. Görəsən, yəni bunun geri dönüşü necə oldu parçaya? Geri dönüşü məncə heç olmadı. Yəni feedbackdən danışırıqsa burada yəni bu o bir sən o konsept olmalıdır. Bizdə nə tə o konsepti qurmurlar. Yəni o addım-addım bir şey olmalıdır. Məsələn, onun ideyası olmalıdır, fikri olmalıdır. Təsə o ora çatmalıdır o fotosessiya. Bizdə elə ki məsələn şəkil çəkdiraq da. Gəlirlər stüdyoya şak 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 şak, buraxırlar şəkil, buraxırsa vəsio hisslə parça çək. Yəni o yəni həqiqətən də bu yenilik deyil ki, yəni bu sən demirsən ki, wow, his parti ilə şey elədi. Özü də stüdyoda deyildi, çöldə durur. Hə də yəni o heç nədir yəni. Telefonla prosta asfaltda çəkən şəkil. Bizdə ümumiyyətlə game brand, yəni heç bir mola girəndə sən Zara'nın yanında, hansısa Azərbaycan brendi, bir dənə Emeland var sadəcə, o da klassik
klasik kostyumlardı. Başka yani Azərbaycanda böyle sırf geyim istehsalına investisiya eləyən sahibkarlar yoxdur da demək olar ki. Ona görə məsələn biz nəsə xırda çox az sayda nəsə eləməyə çalışanda istehsal üçün parça tapa bilmirik. Çünki bizdə istehsal edən şirkətlər yoxdur. Parçalar da ancaq məsələn, var sizin, ancaq ziyafət geyimləri, qadınlar üçün. Kapsul bırakmışsınız da, yəni günahda, sabırda. Yəni geri dönüş necə olub sizdə? Yəni istədiyinizi nə dərəcə ala bilmisiniz? Mən istədiyimi deyə bilmirəm. Mən gözlədiyimi almışam məsələn. Gözlədiyimi almışam. Mən bildim ki, bura təzə gəldim məsələn. Mən başladım ki, bu araşdırmaya da tanış olduğum Zaurgil'dən zadla. Mən ağlımda yəni ancaq Ukrayna qiymətləri var idi də başımda ki, bir tişört məsələn bu qədər bu qədər. Məsləhətləşirdin ki, bir sivitə nə qədər verə bilərsən? Ay sağ ol ha. Məsələn mən belə fikirləşirdim. Uşaqlar deyir ki, 70 manat zad da yəqin tişört alarlar da. Hamı deyirdi, nə? Dəlisən? 70 nədir o? Normal qiymət də yəni nə verməlidirlər ki? Ənindəki bu sivit ən son kapsuldandı da. Məsələn bunların satış qiyməti neçə idi? Bunlar 80 manat idi məsələn. Satıldı yəni? Satıldı məsələn. Hamısı satıldı. Hamısı yox. Çox belə gözlədiyim qədər satıldı. Yəni yarısından çox satıldı. 80 normaldır. Yəni amma yəni o da o şey var ki, hələ 80 yəni azdır da. Yəni buna çox da vermək olar. Məsələn mən 80 niyə vermişəm? Çünki mən bura limitinə düşmüşəm. Məsələn mən ayrı yerdə 80 deməz mən çox da deyə bilərəm. Amerika olsa. Amma bir də mənim aralıdır. Sənin paltarların daha çox hara satıldı? Yurt dışına. Xaricə getdi də çox. 100% ha. Bu da əslində şey deyil də. Yəni bizə lazımdır Azərbaycanda kimlər alır ki? Azərbaycan çox az adam alır. Mən məsələn şey bilirəm. Alandı da amma tanımayan adamlar almışdı. Günahın ilk kapsulunda, üzr istəyirəm sözü kəsdim. Günahın ilk kapsulunda rave partilərdə və daha çox street wear-də çox adamın əynində görünürdü. Bizim onsuz da ilk tişörtlər çıxanda ilk hədəfimiz techno rave culture-a biraz hədəflənmək idi ki, çox böyük. Məsələn Müseyiblə mən görmüşəm də, yəni gezirdik, binən zədə axtarırdıq hər şeyi. Çox çətin. Yəni sən belə bütün bir dənə tişörtü belə parçalara ayırsan, məsələn, desən ki, bunun alması var, bunun onu var, bunun şeyi var, dişməsi var, ötürməsi var, paketləşdirməsinə qədər sayanda, sonra desən ki, boy-boy, yəni buna nə qədər qoymaq olar? Bu ki gəlsin, ki nə bilim adi gənd olsun. Düşün, bizim investisiyamız yoxdur da. Yəni məsələn normalda biznes açılanda bir nəfərin ilkin investisiyası olur. 50 min, 100 min gətirir. Nə bilim neçə min parça, işçi, yəni çox ciddi səviyyədə ilkin etap başlayır startapa. Bizdə o yoxdur. Biz hərə öz işi ilə məşğuldur və müəyyən qədər pul ayırıb həmin ay yəni nəsə etməyə çalışırıq. Yəni bu səviyyədə hələ məncə buna nail ola bilərik. Amma investisiya mən deməzdim ki, mütləq şəkildə olmalıdır. Yəni investisiya yəni çox yaxşı yerə çata bilmək üçün investisiya məncə lazımdır. Amma ümumiyyətlə belə şeyli brendlərə baxsan, ayrı brend, tanınmış brendlərə baxsan, onların da başlanğıcı şeydən olubdur. Yəni bizimki kimi belə az şəkildə, nə bilim, hətta məktəbdə satan bir insanlar da olur. Bəlkə bizdə də indi bilmirik hələ başlanğıc etapda. Bir də mən məsələn qar dənəsini ki atırsan yerə fırlanır, büyüyür. Bəlkə biz də indi hələ balaca dənəyi, bəlkə nə vaxtsa inşallah çatarız. Mən İstanbulda oldum. Orada məsələn baxırdım da oranda yerli markalarla kimlər var, nələr var, insanlar daha çox nə geyinir. Ona maraqsız danışan insan mən. Hə, məsələn İstanbulda Le Benjamin's var da marka Bünyamin Aydın'ın yaradıcısı olduğu. Amma mən demək olar, hər 10 gəncin 7-sində Le Benjamin's t-shirt görürdüm ya da sivit görürdüm üstündə. Bir çoxunu fake olduğunu nəzərə alaq. Çünki həm artıq o da böyüyüb, Le Benjamin's də artıq yəni belə... Le Benjamin's fake-i var uşu. Çox. Var. Fake-i deməli zordur. Bizdə niyə şey, bizim gənclik öz brendimizi geyinmir? Məsələn günah tişörtü artıq geyinir, yəni biz 30 nəfər sənin üçün kifayətdir, yəni çıxarda bildiyimiz odur, çıxartdıq satıldı. Məsələn 1000 dənə çıxartsaydıq satılmamış olsaydı deyərdim ki, hə geyinmirlər. Sən düşünürdün ki 1000 dənə sata biləcəydin? Səmimi fikrim maraqlıdır. Düşünürdün 1000 dənə sata bilərdin? 1000 dənə. Mən düşünürəm ki sən 1000 dənə sata biləcəyəcəksən, 1000 dənə çıxardardın. Yox, 1000 tişört çıxartmaq üçün bilirsən nə qədər pul lazımdır? Yox, min ol. Məncə o riskə eləyən adam yoxdur axı, biz o investisiyada kömək edəcək adam. İnvestisiya ona bağlı ki sən o riskə, yəni sən şeylər vermə, analitik olmalı ki sən saysan ki bu qədər insan ala bilər. Məsələn mən inanmıram ki Bakıda məsələn, nə bilim sən günah brend olsun ya da sabr brend olsun ki 1000 dənə adam imminə Bakıda səndən nə isə alacaqdı.
Yani, bir şey deyim, 1000 dənə nəyisə satılacağını kiməsə göstərmək üçün Azərbaycanda da bir bazar, bir background olmalıdır ki, sən datalarla nəsə göstərə biləsən də. Biz 1000 dənə olsa nəsə çıxartsaydıq, 1000 dənə tişörtün 1000-i də günah olmayacaqdı da. Fərqli-fərqli dizaynlar 100-100-100-100 böləcəkdik və bir mağaza götürə bilərdik. Stendlər, vitrinlər, fərqli dizaynlar, eyni tişört yox, fərqli parça, fərqli tikiş, bir çox şey eləmək olardı da. Elə olan halda məncə sata bilərdik. Məsələn, bizdə kolleksiya da yoxdur. Mən niyə ancaq yerli brend deyəndə ancaq üst geyim ala bilirəm? O yenə istehsal problemi böyükdür. Məsələn, məndə məsələn, sən bir kolleksiya full day, full look yaratmağa çalışmısan? Ha, 100%. Hansı problemlərlə qarşılaşmısan ki, istehsal yerində? Məsələn, mən bu qışa istəyirdim ki, əməli baş böyük kolleksiya buraxım. Amma elimdən gələn ancaq üst geyimlər daha çox olundu da. Məsələn, üst geyimlərə də mən hətta burada eləmədim. Getdim Türkiyədə elədim də. Mən yadımda bir yerdə hətta Türkiyədə idi. Türkiyədə də aşırı çoxdur. Yəni istəyirəm. Mən burada məsələn nümunə çıxartdırıb fabriklər, ay sağ ol, fabriklər. Məsələn burada çexlər axtarsan, 2-3 nəfərdən tanış oldum, bir dənə çex qabağıma çıxdı. Şükür dedim ki, vay, yəni gözəl də, yəni gedib 100% orada işləyəcəm. Girdim çexə, adi normal çex, demərəm ki, ay pisdir ya da zordur, qəşəngdir. Adi normal çək idi, işləyənlər də var idi, maşınkalar da, hər şey zor idi. Başladım işləmə, sonra başa düşdüm ki, yəni nəticədə çox pis şey çıxdı. Yəni bunu giyinilməz vəziyyətə bir şeydir. Yəni keyfiyyəti aşırı pis olan bir şey çıxdı. Həm də başa düşdüm bu insanlar paltarla yox, iş paltarları ilə işləyirlər. Yəni bunlar pul almaq üçün mənə deyirlər ki, hə, eləyərik, problem yoxdur, bu. Amma mədəni insan idilər, həqiqə, haqqlarına girmirəm. Çox zor insan idi, yaxşı insan idilər, amma nəticəsi çox pis idi. Bildim ki, bunlar ancaq iş paltarları. İş paltarları nədir? Yəni arxa önü bitişdirsən, hərbi geyimlər, çox belə şey. Əsas problem istehsaldır məsələn. Bir dizayner məhsulu orada əksəyə gələ bilməz. Bizdə amma sizə deyim, influencerlərin və s. geyim brendləri var. Məsələn, idman geyimləri olan brend var, Meşke, görmüşsən yox, bilmirəm, yerli brend. Yəni şeydə deyəsən, yaxşı da gedir. Hardı idi yara. Sonra bəzi influencer qızların geyim brendləri var, casual hoodie-lər falan. Doğrudan bəs siz məsələn, onlar çox pisdir. Meşke fashion-da, yəni yerli bazarda fashion-da PR olaraq, yəni hansısa bir strategiya qurmusunuz, yəni ki bunu eləmək istəyir, səs salmaq istəyir. Axı satmaq lazımdır. Bəlkə də bir səntər, sən 300 nəfərə çatır sənin məhsulun və onlardan 100 nəfəri bəyənir. 100 nəfər bəyənir, 50 nəfəri ala bilir, düzdür? Sən şikayət edirsən ki, 50 nəfər azdır, düzdür? İndi amma sən 300 nəfərə çatdığını düşün, 300 nəfərə çatmışsan, 50 nəfərə satış edə bilmirsən. Bunu necə çoxalda bilərsən ki, sənin məhsulun 300 min nəfərə çatsın və ondan sonraki satışın artsın? Ümumiyyətlə, bunun üçün nələrsə düşünürsünüz, yəni fikriniz var ki, fikir, yəni burada yəni ümumiyyətlə dünya üzrə hətta yəni adi standart bir şəkildə sən hansı əşyanı satmaq istəyirsənsə, sənə reklam nə olur? Reklam da nədən başlayır? Əşyada ən çox influencerlərdən başlayır. Ölkədə influencer çox az. Yəni gəl bunu birləşdirək indi hip-hopa. Hansı sənətçilərlə məsəl üçün danışdığımız olub ki, belə bir şey eləyək, birlikdə eləyək. Bizim günahım live performans proyekti var. Bəzi artistlərlə fikirləşirik, videolar çəkək. Üzərində günahlıq olsun. Yaxın gələcəkdə yəqin eləyərik. Məsələn, indi mən dinlədiyim, eşitdiyim qədərilə çatsa, 2023-də kifayət qədər albom çıxacaq Azərbaycan rapində. Yəni 2022 bildiyimiz kimi çox, yəni zəif il oldu şey track baxımından. 2023-də amma məncə kifayət qədər albom, single çıxacaq. Bunlardan da düşünürəm ki, bir çoxunuz bilirsiniz ki, artıq kimlər albom üzərində işləyir. Bunlarla bir görüş ola bilər də, məsəl üçün, bu rapperlərdə fashion haqqında çox bilikləri yoxdur. Amma haradasa bu formalaşmalıdır və bunu formalaşdırmaqda haradasa sizin üstünüzə düşürmü? Bu da bir sual, deyək ki, bilmirəm, sizin üstünüzə düşür, deyə bilmərəm, düşürmə, ona görə belə dəyişdim cümləni. Yəni, onlarla bir görüş təşkil edib, belə bir layihələrimiz var, belə şeylər eləmək istəyirik, sənin outfitləri biz təşkil edirik. Həm çünki bizim yerli sənətçilər çox bərbad geyinirlər. Yəni hələ də şalvarın, dar şalvar, balaca corab, o bu da şey, dəriləri görünür ayaqlarında. Yəni biabırçı da başa düşdün. Üstündəki plus hər şey... Xoşuna gəlirsə biz. Həm fake geyinir, həm də pis, yəni geyinir. Başa düşdün, bu vaxşı bir şeydir. Ola bilər ki, mənim zövqüm qəşəkdir, amma yaxşı geyinməyə
şey orijinal almağa pulum çatmır. Amma fake ilə də elə geyinirəm ki, məsələn qəşəng görünür də. Düzdür, yenə də fake olduğu üçün qınanmalıdır, amma məncə rap artistləri də özlərini biraz artist kimi görüb stilistlərlə əməkdaşlıqlar eləməlidirlər. Stilistlər. İndi sən deyirəm, sən bir kolleksiya çıxardırsan, sən fərqindəsən də ən azından bunların. Həm istəyirsən öz məhsullarını daha çox adama çatsın və qarşında 100 min izləyicisi olan bir artist var. Bu pis geyinir, bunun maddi problemi var deyə paltar da ala bilmir. Sən bununla məsələn masaya oturub danışa bilərsənmi ki, gəl əgər mən artisti öz brendim üzrə yəni görmürəm, danışmaram. Bəs gördüyün var. Deyirsən ki, mən bu artistlə Azərbaycan çək. Yəni musiqi üzrə belə istəyirəm mənim kolleksiyam onun əynində olsun. Biz rüzgarla istəyirik. Bax rüzgara mən respekt edirəm. Yəni yəqin ki ortaq. Rüzgar mən bunu izləyəcəksə, yəni rüzgara yəqin. Rüzgar da artıq partisan seçib. Okey. Yaxşı eləyir. Çıxın mans bazardan. Hə, sizə qaldı. Amma rüzgarın parçanı seçməyi özü artıq rüzgarın vizyonunu göstərir ki, yəni. Və mən də görəndə çox şaşmışdım. Toxunma. Çox yaxşı bir haldır. Toxunma klipi bəyənməsəm də klipdəki outfitləri çox bəyənmişdim. Geyimlər çox qəşəng idi. Orta çəkilişlər, parçanın geyimləri də çox qəşəng idi. Klipi şeyi məsələn çox ideal idi. Scratch da var da. Custom şalvarla götürmüşdü. Çox maraqlı idi. Yani şey, orada mən Scratch-la şeylədim, qurdum da bu biraz məlumat almaq üçün şeylə bağlı, rüzgarla bağlı ki, nə tər oldu da proses. Səhifəni görüb, xoşuna gəlib şeylər, yəni handmade işləri xoşuna gəlib, zəng eləyib deyib ki, klipim üçün istəyirəm, bu məhsullar seçib, hamısında pulum verib alıb. Hamısında pulum verib alıb. Bizdə şeylər var axırı belə də, mən bunu geyəcəm, reklam olacaq falan, amma bunu eləyə də bilərdi rüzgar, yəni iki tərəfə də məncə sərf eləyərdi, amma yəni, pulun verib həmin məhsulları alması daha hörmətə layiqdir. 100%. Amma sən şey demişdin, Türkiyədən danışmışdın, Türkiyədəki artistlər, nə bilim, geyim tarzına daha meyillidirlər. Məsələn, amma Türkiyədəki brand, məsələn, fashion götürsədir, sən Les Benjamin stilində, məsələn, Bərfin var, Bərfin X tanışıb, Instagram adından Bərfin X. Onda brendi var da əslində. Bu Doomster deyəsən, Doomster. O məsələn, Türkiyədə danışmış ki, yəni o qədər zor getmir də mallar ellərində qalır. Mən də onunla mən onun Instagram hesabını gördüm, orada paylaşırdı da bir çox əlişini. Yəni, bir eyniləri var idi, mənə çox maraqlı gəlmişdi həqiqətən. Yəni o qədər bəyənmişdim ki, qiyməti nə olsa alacaqdım. Yazdım özünə ki, mən istəyirəm də bunu. Deyir yoxdur. Deyirsən ki, maksimum 2-3 sənə istehsal edə bilmişəm. O da ki, demo versiyadır da, istədiyim materialdan deyil. Onu da sənətçilərə verirəm, çəkiliş vaxtları, reklam gedir. Deyir, bunu istehsal edəcək, yer tapa bilmirəm Türkiyədə. Amma aynə idi, sən paltar olsa... Deyir ki, istehsal edirlər, deyirlər ki, 1000 dənə istehsal edə bilərik də. Yəni, 50 dənə, 100 dənə. Yoxdur da, yəni mən Türkiyədə olmuşam. Yəni, 1000 dənədən orada eləmək olur əslində. 100 dənədən ama, 200 dənədən. Parça deyil də, yəqin onun istədiyi materiala uyğun şeylər tapa bilmirəm. Burası çox maraqlıdır ki, yəni, Türkiyədə də bu problem var. Bəlkə, amma məncə o şeydən bağlıdır. Yəni, o müsəbbidəcən produktivliklə, yəni insanlar o qədər də üstünə getmirlər də, yəni hansısa dizayn götürəndə Türkiyədə geyimlərin çapını özümüz eləyirik. Üzr istəyirəm. Hə, Türkiyədə bax məsələn gənclik biraz elə bil onlara update gələndə, yəni hamısına birdən gəlir. Başaçın mən əsas İstanbulda da ən azından məsələn 10 gəncdən 8-i bir-birlərinə yaxın tərzi geyinirlər. Başaçın yəni eyni vibe ötürürlər də konsertlərə gedirlər falan. Bizdə elə bil yəni hamı fərqli-fərqlidir. Yəni gənclik eyni şeydə deyillər. Qütbləşmə var sanki insanlar arasında bir xeyli qütbləşmə var. Qaralar və digərləri. Amma o biraz pis adi geyinənlər. Qara geyinənlər. Adi Doomster kolleksiyası məsələn Bərkcan, Rayman, tanınmış artistlər yəni konsertdə şəkildə kimi geyindirdilər. Dəhşət çox adam geyinir, tanınmışlardan Türkiyədə. Amma Çakal, Sefo, hətta yəni onların Spotify məsələn Çakal nasa geyiminin fake olduğu amma çıxmışdı. Hə, mən paylaşmışdım Louis Vuitton. Orada onu da danışacağam, o da maraqlı söhbətdir. Dizaynerin özü deyil. Məsələn, İstanbulda Spotify-ın rəsmi billboardlarında falan şəkillərdə. Sənətçilərə baxsan, hətta sənətçilərin əyində belə Doomster görmək olur. Yəni rəsmi Spotify billboardlarında. Mən Doomster-ı ona nə ola bilər ki, məsələn, sən deyirsən, məsələn, burdakı artistlə sən kollab elə, nə bilim, influencer kimi işlədi onu, nə bilim, iş birliyi var. Mən burada Türkiyə bazarında da rapperlərin maddi durumunu o qədər yaxşı olduğunu düşünmürəm. Yəni Türkiyədə yox, məncə adi saatlarına baxanda maddi durumu bilmək olur da insan. Orada məncə adi Bərkcan olsun ya da Rayman olsun. Orada şirkətlər, Rayman
Rem dəhşət yəni şey. Yəni Rem məni niyə qazanmır? Məncə Bərkcan da pis qazanmır. Bərkcan olsun bir də şey olsun. Yanguzo. Yanguzo məncə yaxşı qazanmır. Yanguzo necə yəni? Normal qazanır. 40,000 follower var. Normal 40,000? Artı 40,000. Səfir eləmirəmsə. Yox, heç 40,000 ola bilməz. Məsələn sus. Şu an bizi biabr ediyorsun ya. Ən son partda tanışdan qabaq. Sənə baxacaq, narahat olma. Yanguzo bura təzə unfollow elədin. Niyə? Bilmirəm. Neyindən küstün? 36,000. Adam daha yuxarıdır. 1000 nəzərən mi olur? Ya orada bəzən artistlər olur ki, Spotify dinləyiciləri çox yüksəkdir. YouTube var, Instagram'a girirsən çox. O ayrı bir, tamam başqa bir söhbətdir. Məsəl üçün, Bəkcanın 2 milyon ayıq dinləyicisi var idi, Yanguzo'nun 300 milyon ayıq dinləyicisi var idi. Bəkcanla Yanguzo bir dənə fitir edir, Yanguzo'nun ayıq dinləyicisi oldu 2 milyon. Çünki Bərkcanın bütün adi Bərkcanı götürək. Bərkcanla Doomster məsələn konsertə giyinirdi. Sonra Instagrama şəkillər paylaşırdı. Biz bilmirik, Doomster burada nə qazanır, onu bilmirik. Mən başa düşmürəm ki, Doomster burada niyə auditoriya qazanmır? Yox, auditoriya qazanır. O boyda Türkiyədə özdə. Auditoriya qazanır, məhsulu yoxdur. Məhsul yox, ellərində qalır axı. Əlində hər şey nümunədir. Başa düşdün? Bilmirəm, ola bilər. İndi o strategiyasını bilə bilmərik. Ola bilər ki, indi o yığır, atoriya yığır Super və bir anda kolleksiya. Məncə o, hətta yaxşı, 5 dənə nümunə elədi yaxşı. O, adi Bərkcandan ona 20 nəfər gəlib o istəməlidir. O da 100% sata bilərdi ona. Şeydə də elədi, İstanbulda da, Türkiyədə də problem var. Hansı ki, bu, çakal var da, tanıyırsınız ki, burada hamımız. O, bir dənə Louis Vuitton ceket giymişdi şeyə. Klipə Instagramda paylaşdı, elədi. Mən də Arifədə həmin ceketin dizaynerini follow eləyirdim. O anket eləmişdi, sual cavab. Ona yazmışdılar ki, bunlar təzə çıxıb, amma o fake-ləri yayılıb. O da çakalın şəklini qoyub şey yazmışdı. Hə, bilirəm, o fake-lərini geyinirlər. Yəni, hansı ki çakal orada, yəni, kariyasının ən çox dinləndiyi zamanı idi, bəlkə də ən çox pul qazandığı vaxtları idi. Yəni bilmək olmur ya artıq. Yəni amma kopyalar da o qədər həddindən artıq inkişaf eləyib. Yəni bizdə də prosta bizim ölkədə problem budur ki, o qədər bərbaddır ki, həqiqətən fake-lər. Yəni çox fərqlənir də. Yəni mən burdan ora onun fake olduğunu görə bilirəm də başa düşünəndə. Belə etiketinə falan baxmağa, partisinə baxmağa ehtiyacım yoxdur da. Yəni çox yaxşı fake-lər də var amma. Amma insanlar elə insanlar var ki, məsələn, hətta tanışlar var ki, məsələn, mağazinə girirlər. Fake-dir, bildiğin yani mal fake-dir de yani ama ucuz normal maldır da keyfiyyat olarak diyeyim. Burada biraz o deyir ki mən o deyir ki mənə yaraşırsa yani alacağım da bu. Yani niyə almayım? Bir adamın məsələn tam imkanı çatmır Air Force original almağa ya istənilən bir ayaqqabını. Pulu buna çatırsa onu alıb almamağın düzgündür, yanlışdır məsələsi də biraz nisbiyə girir. Biraz çox əslində uzun mövzudur müzakirə. Gələn bəzi reaksiyalarda, yəni mən onları da başa düşürəm bu reaksiyalarda. Sözüm bir şey var haqqımızda, rey var ki, daha çox eyni üzlər görünür səhifədə. Bunun da problemi nədir? Bizim səhifənin bir həm vizual estetikası var, həm də buna uyğun getməyə çalışırıq da, başa düşdüyün tələblərimiz var. Bir artist nələri diqqət eləməlidir ki, biz onu paylaşaq, yəni nə influence eləyir ki, biz onu paylaşaq. Əgər bir artist düzgün bir şey influence eləyirsə, biz onu paylaşıb daha çox yayılmağına səbəb oluruq. Bir də, məsəl üçün, mən X bir artistin şeyin post paylaşmaq istəyirəm. Mən bu adamın düzgün bir şəklini tapa bilmirəm. Yəni, bununla demək olar əlaqə keçə bilmirəm, fikirlərini düzgün öyrənə bilmirəm, bir yerdə çıxışına baxa bilmirəm. Yəni, bizdə artistlər yox kimi bir şeydir. Yəni, sadəcə 3 dənə artist var ki, mən yəni, internetə search eləyib onun şəklini tapa bilirəm. Ya da özünə yazıb ondan şəkil, material istəyə bilirəm. Yəni, bizim sənətçilər özlərini çox uzaqlaşdırıb hər şeydən. Bilmirəm, ya bunu istəmirlər, ya da hətta bildiyin məsələ. Yəni, sadəcə mahnı çıxartmaq deyil də, yəni sənin fotosesiyaların, yəni fotoqraflardan işbirlikləri, mən girən fotoqraf hesablarına bir dənə rapperimizin şəklini görə bilmirəm. Yəni, mən fotoqrafların normalda qlobalda hansısa məşhur fotoqrafların hesablarına girəndə, yəni böyük ulduzların o icon olmuş şəkillərini görürəm də, başa üçün onlardan götürürəm, kredit verirəm, paylaşıram. Bizdə amma bizdə o şey yox ki, məsələn, ölkə məşhur 2-3 dənə fotoqraf olur da, deyək ki. Məsələn, o fotoqrafın albomunda yəni minimum 2 dənə artist olmalıdır. Amma təəssüf ki, yəni bizdə məsələn o yoxdur. Yəni hansısa toy artistlərindən mövzu gedə bilər, bəlkə var olardı. Amma belə hip-hopdan danırsaq, nə bilim, popdan danırsaq, elə bir şey yoxdur. Görürsən, mən düşünürəm hip-hopun ki, özünü o səviyyəyə hələ çatdıra bilməyiblər. Amma məncə orada o problem ki, hip-hop artistləri yəni öyrətmək kimi çıxmasın, onlar İşbirliyi eləməlidirlər. Yəni özləri də təklif
buyurmalar ki, gəl belə eləyək. Okey, gəlin razılaşaq ki, indi rapperlərin bu haqda çox bilikləri, fikirləri yoxdur. Məşhurdurlar yaxşı musiqi yaratmaqdan. Məşhurdan özlərini buna veriblər. Yəni bizdə ortada prodüser problemi də var. Onsuz da bir rapper tək özü eləməməli. Aha, mən anlayıram. Ortada prodüser, komanda problemi də var. Axı sən də şeydirsən, komanda üçün də pul lazımdır. Heç kim 10 nəfər oturub bir dənə proyektsin pulsuz. Komanda eləməlidir, amma rapperlərin məncə bəziləri özləri sırf güvənir öz ki belə olmalıdır. Ona görə də elə komanda iş problemi də. İş o investisiyadır. Yəni komanda hər şey artist hər şeyə müdaxilə edir. Klipdə işləmişəm də. Bəli. Klipdə rejissora işi buraxmır, coverda dizaynerə işi buraxmır. Bıraxmır ki, bıraxmır da, yəni hər şey. Yəni güvənməmək, yaradıcı yerdə güvənməyib buraxmamaq belə olur. Amma bəzi güvən, yəni işlədiyim artistlər arasında güvənib buraxan insanlar da olub ki, ortaya nəticələr çıxıb. Sən deyirsən ki, komandaya pul lazımdır. Əslində komandaya pul lazım deyəndə, yəni o komanda əgər başlanğıcda pulsuz belə başlasa işləməyə, yəni gələcəkdə o pulun qayıtacaq 100%. Ona görə ki, onlar o səviyyəyə getirmirlər. Onlar sıfırdan istəyirlər ki, nə qədər verəcəksən maaşda, yəni. Sonra istəyirlər ki, bu ayda 600-700 manat maaş olsun. Yox, bu da başlasa ondan nə bilim stilist olsun, bu olsun. Əslində də var, yəni pulsuz, yəni yığılan yəni, 25 trendin özündə bu dəqiqə, yəni 11 nəfər var, hansı ki heç birimiz burdan gəlir əldə eləmirik, amma sadəcə bu mədəniyyət. Mədəniyyət üçün nəsə eləmək üçün? Mədəniyyət üçün, yəni uşaqlar hər gün amma o, çalışır. O insanlar azdır, yəni rap üzrə, məsələn, rap artistləri köməkləsin. Yenə də var, komandalar var. Məsələn, bax, Rüzgarın yanında da yenə komandası var. Yəni, bugün Rüzgarına da biraz çox çəkdik, amma son zamanlar o şeyləri ilə Rüzgar çalışırdı eləməyə. Məsələn, indi hip-hopdan danışanda belədir. Popda yalnız da vəziyyət məncə yaxşıdır, pis deyil. Spotify deyirsən də musiqi ilə maraqlısan deyə istəyirsən bu alsın insanlar pul versin. Məsələn mən də 2012-də gaminglə çox iç-içəydim də oyun sahəsi ilə. O vaxtı da bizim GameSup deyə bir qrup var idi. Dərdimiz insanlar oyunları pirat yükləyirdi. Steam yükləyin, rəsmi pul verin oyunu alın. Onun bir ayrı davası gedirdi. İndi baxıram yoxdur o söhbət. Hamı Steamdən oynayır. Ay sağ. Belə bir yoxdur, pirat fake yoxdur. XCA bilmirəm işlədir düzdür. Hamı yoxsa yerləsin ətrafımız. Mənim üçün ki, hamı həqiqətən hamı gaming Steam çox yayılıb. Hamı CS:GO-nu Steamdən oynayır axı. CS:GO-da. Məsələn desən albom niyə almırlar? Yəni albom alsınlar da. O da o game ilə yəni çox uyuşturmalı. Məsələn, o vaxtlar pirat sənətçilər o marağı yaratmalıdırlar. Yəni sənətçi biraz ekskluzivlik şey deyilir. Həqiqətən dövrdən çox şey asılıdır. Məsələn, bizim dövr, məsələn sən görmürsən də ki, o pirat vaxtlarını təqiq, disklər çox aşırı çox tez xərclənir. Amma sonra indi Steam-ə gəldi, yəni Steam-i olmayan adama yəni belə baxırlar ki, nə Steam-i yoxdur. Steam-in həm də bir müsbəti var ki, sən yaxşıdır, sağ ol. Məsələn, Steam-i xoşbəxt oldu. Bütün sözləri verərdik turda. Ürəyim dolanda biraz. Steam-i olmayan insana çox qəribə baxırlar da. İndi məsələn sənətkar burada, yəni baxırlar ki, albom niyə almırlar. Bizim dövr başlayır, yəni onu şey başlatmağa ki, yəni almaq lazım. Media başlayır danışmağa bundan. Uru gələn dövr bilir ki, albom almayan adam yəni yeni sənətkar. Rəvzə çıxmayın. Düzələcək. Düzələcək. Özünün də şeyləri var ki, məsələn, friend listin var, oyun siyasının achievementlər, çox şey. Sən girirsən kimisə profilinə, görürsən hansı oyunları oynayır və s. Spotify tərəfində, bu musiqi tərəfində məncə bu biraz daha aşağı qalır. Məsələn, mən kimisə profilinə girim, görüm hansı albomları seçsin, qoysun ki, mənim 5 albomu. Orada playlist, o qədər playlist, amma çox Steam-lə müqayisə eləsən oyun tərəfində. Əslində Spotify biraz istəyirsən. Mən Spotify bir bildiyin sosial media kimi istifadə edirəm. O qədər də inkişaf eləmir. Yəni mənim Spotify-da follower-ım Instagram follower-ımdan daha çoxdur. Kitab tərəfində var platforma. Bu məsələnsən. Hə, mənim Spotify follower-ım Instagram follower-ımdan daha çoxdur. Mən sən niyə follow edirləri? Playlistlərimə falan görə. Playlist var məsələn, seçə bilmirsən ki, məsələn, mənim ən sevdiyim treklər, mənim ən sevdiyim playlist yaratdım, qoydum ora. Playlistlərlə əlaqəsini dinləsin. Sənlə ortaq bir playlist yarada bilərəm istəsən. Sadəcə səni dəvət edirəm playlistimə ki, gəl dinlə playlistimi. Neçə saat hansı albomu dinləmisən? Məsələn, belə bir şey. İlin sonunda verir də. İlin sonunda bir dəfə verir. Hətta çox maraqlıdır. Amma həqiqətən. Spotify Spotify-nin Apple Music-dən. Spotify-nin Apple Music-dən, yəni mənə görə ən böyük şey üstünlüyü odur. Həqiqətən. Bir il keçəndən sonra mən onu gözləyirdim. Sırf açmışam belə. Son 2 ay. Mən son 2 ayımı başlayıram ki, sırf ora estetik görünsün deyə treklər dinləyirəm. Hə, mən çox cringe bir mahnı dinləmişdim keçən il və axırda oradaydı, paylaşa bilmədim onu. Deməyəcəm hansı mahnıdır, amma mən görürəm ki, məsəl üçün Kanye bu il az dinləmişəm. Son 2 ay qala ancaq oturum Kanye-nin treklərini dinləyirəm. Orada Kanye bilə qalsın. Hə, Lil J-Bass-ı dinləyirəm. İlk görürəm ki,
bu gedişle Label C5 menden esasında top 5'e gelecek. Label C5. Tez başka katlar dinleyirəm ki 5'dan çıksın. Məsələn belə. Belə maraqlı şeylər. Sənətçilər də yavaş-yavaş eləməlidir belə şeylər. Yəni sənətçilər özləri Spotify'a geçsələr dinləyiciləri də məcbur edəcək. Onda məncə birinci sənətçilərə öyrətmək lazımdır ki Spotify'sına maraqlı platformada. Sənətçi özü gücdən pul tapırsa ayda 5 dolar verə bilərsə Spotify'a. İnşallah, inşallah bir dənə sənətçi gələr buraya. O problemi istəyərdim çünki özü danırsın ki niyə o sualını yəni cavablandırsın. Gələn qonağımız ən qalmaqallı bir adam. Yaxşı yekunlaşdıraq. O səslə. Yekunlaşdıraq, yekunlaşdırmamız nə təhlükə. Dinlədiyiniz üçün çox sağ olun. Sağ olun. Davamlı olacaq. Davamlı olacaq. Niyə təkrar edirsən deyirlər? Nə təsir şey eləmək lazımdır? Gedək dönər yeyək uşaqlar. Dönər? Dönər. Qəşəng bir yer bilirəm. Tantuni verir amma belə. Mən bir dənə qəşəng çay belə armudlu stəkanda. Çay nədir? Getdi. Bir dənə yemək yeyəm sonra gedəcəm. Dönər şey yeyək. Basaq deyəcəydin. Amma demə. Deməyin basaq. Roni kimi olmayın. Küfür olmaz. Çox sağ olun. Gələn bölümdə yenidən görüşərik. Bu ilk podcastımızın sonu idi. Bəli, siz bayaq söz son izlədiniz. Hop, şimdi sağ olun. Xudafiz.